Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya ordusunun 100'e yaxın zirehli texnikası Kiev vilayetinin Vışqorod rayonu ərazisindən paytaxta doğru irəliyir. Hazırda sözü gedən texnikanın Közaroviçi kendi ərazisində olduğu bildirilir. Qeyd olunur ki, Rusiya qoşunları buradan iki istiqamətə yönələ bilər. Yaş Şimala ya da İrpen çayı mənsəbində yerləşən Nasus stansiyası üzərindəki körpü ilə Kiev'e.